Ötən gün İrəvanda bir araya gələn İran və Ermənistanın baş prokurorları görüş çərçivəsində yenə Azərbaycana qarşı əsasız ittihamları gündəmə gətiriblər. Müzakirələrin detalları barədə məlumatları Ermənistanın baş prokuroru Artur Davtyan bu ölkənin ictimai televiziyasına və İran mediasına müsahibəsi zamanı açıqlayıb. Onun sözlərinə görə tərəflər regionun terrorçu ünsürlərdən təmizlənməsi məsələsində razılığa gəliblər. Diqqət çəkən məqamsa odur ki, erməni prokuror jurnalistin terrorla mübarizə ilə bağlı digər sualını cavablandırarkən Qarabağın cənub əraziləri ifadəsini işlədi. Bu isə rəsmi Tehran və İrəvanın yenidən Azərbaycana qarşı qarayaxma kampaniyasının davam etdirildiyini göstərir. Əldə olunan razılaşmalar içərisində regionun terrorçulardan təmizlənməsi barədə birgə anlaşmanı yüksək qiymətləndirirəm. İranlı həmkarım bu prosesdə hüquqi mexanizmlərin tam tətbiqinə ehtiyac olduğunu diqqətə çatdırıb. İranın baş prokuroru bununla bağlı narahatlığımızı bölüşdüyümüz üçün Ermənistan hökumətinə böyük təşəkkürünü bildirib. Görüş çərçivəsində o, zəruri qabaqlayıcı tədbirlərin görülməli olduğunu da diqqətə çatdırıb. Lakin yenə də prokuror söz açdığı dırnaqarası faktların nədən ibarət olduğuna dair heç bir açıqlama verməyib. Bir ildən çoxdur eyni iddialarla çıxış edən İran və Ermənistan hökumətlərinin bugünədək tutarlı sübut irəli sürə bilməməsi bir daha göstərir ki, tərəflər əsasız ittihamlarla regional gərginliyi qüvvədə saxlamağa çalışırlar. Azərbaycan tərəfinin dırnaqarası faktların rəsmi Bakıya təqdim edilməsi ilə bağlı istər Tehrana, istərsə də İrəvana ünvanladığı məktubların cavabsız qalması, qarşı tərəflərin cəhdlərindən qarayaxmadan və öz ictimaiyyətlərini aldatmaqdan başqa bir şey olmadığını aydın şəkildə göstərir. Bu cür qarayaxma kampaniyalarına qarşı hər zaman açıq faktlarla cavab verən Azərbaycan, terrorçu ünsürlərin, eləcə də 2-ci Qarabağ müharibəsi zamanı muzlu döyüşçülərdən istifadə edən tərəfin əslində Erməni olduğunu daim sübut edib. Görünür, Ermənistan siyasi dairəsində böyük nüfuza malik Asala, Daşnaqsutyun, eləcə də İran İslam İnqilabı Keşikçiləri Korpusu bu adımları ilə Livanda, Suriyada və digər yaxın şərq ölkələrində yetişdirdikləri terror şəbəkəsinin Qarabağdakı 30 illik izini itirməyə çalışırlar. Lakin Azərbaycana qarşı məkirli siyasətin nədən qaynaqlandığına İranın Ermənistandakı səfiri aydınlıq gətirib. Belə ki, Ermənistanın infrastruktur naziri Qniel Samusyanla görüşən İranın bu ölkədəki Ali diplomatik nümayəndəsi Abbas Bədəxşan, Gorus-Qafan yolunda yaranan mövcud vəziyyətin İranı da narahat etdiyini bildirib. Bununla bağlı məsələni dəfələrlə gündəmə gətirən tərəflər alternativ yolun tikintisinə başlasalar da, yenə də Azərbaycana qarşı ittihamlarından əl çəkmirlər. Görünür, Azərbaycanın öz ərazi bütövlüyünü bərpa etməsi, uzun illərdir nəzarətsiz bölgələrdə qanunsuz ticarət aparmağa vərdiş etmiş Ermənistan və İranda böyük məyusluq yaradıb. Belə olmasaydı, İran səfiri 30 ildir yada düşməyən Zəngəzur bölgəsinin əhəmiyyətindən ağız dolusu danışmazdı. Zəngəzur bölgəsi İran üçün də böyük əhəmiyyətə malikdir. Yaxın vaxtlarda İranın müxtəlif nümayəndə heyətlərinin Ermənistana səfəri gözlənilir. Bu görüşlər Zəngəzur əyalətində fərqli proqramların həyata keçirilməsinə böyük imkan yaradacaq. Bundan əlavə, İran-Ermənistanın yer aldığı Avrasiya İqtisadi Birliyinə üzv olmaq da maraqlıdır. Hesab edirik, bu prosesdə Ermənistanın dəstəyi böyük rol oynaya bilər. Bu, bizə iki tərəfli əlaqələrimizi həm də qurum çərçivəsində inkişaf etdirməyə təkan verəcək. İki ölkə arasında səfər proqramlarının intensivləşməsi, eləcə də rəsmi Tehran və İrəvanın ziddiyyətli açıqlamaları İran və Ermənistan hökumətlərinin ciddi narahatlıq keçirdiyini göstərir. Bu narahatlığın mənbəyini isə yalnız bir cür şərh etmək mümkündür. Görünür, bugünədək qarşılıqlı ticarət münasibətlərini qanunsuz əsaslarla quran İran və Ermənistan indi hüquqi müstəvidə əlaqələr yaratmaqda çətinlik çəkirlər. Elə Azərbaycan əleyhinə səslənən cəfəng bəyanatlar da məhz bu çətinliklərin yaratdığı gərginlikdən qaynaqlanır.